təhlükə məqamlarından biri də nədən ibarətdir? Məsələn, həbs edilmə ola bilər, onun üzərində küllü miqdarda ola bilər, amma ona təklif oluna bilər ki, bax bu gün artıq cinayət məcəlləsində belə bir şans var, səni cərimədə eliyə bilərik, e, azadlıqdan məhrum etməyə, səni az miqdarda narkotik istifadəçisi kimi də göstərə bilərik. Bu Bunu, bu tamamilə o tamamilə başqa şeydir. Bu boşluğa qəti <laughs> ona yönəltməyə. <laughs> xeyr, xeyr, buradan onlar istifadə eləyə bilərlər, yəni başa belə deyək. Burada, burada hüquqi boşluq mövcud deyil və son dövrlərdə qəbul etdiyimiz dəyişikliklər bir mənalı olaraq hüquq praktikasında olan boşluqları doldurur. Çünki hüquq praktikasında bəzi problemlər meydana çıxırdı, mən qeyd etdim. 234.1 və 237-ci maddə ilə, yəni bunların arasında bir problem var idi. Problemlə ondan ibarət idi ki o qədər də ictimai az ictimai təhlükəli əməl başqa cür Yəni böyük ictimai təhlükə kəsb edən əməl az ictimai təhlükə kəsb edən əməl kimi təfsir edilə bilərdi. Ancaq hal-hazırda qəbul edilən dəyişikliklər bu məsələyə çox ciddi hüquqi aydınlıq gətirdi.